Ağstafa rayonunda 1999-cu il təvəllüdlü Fərhad yaşadığı evdə analığı Nərminə təcavüz edib. Fərid 16 avqust 2020-ci ildə saat 20 radələrində Dağkəsəmən kəndində analığı Nərminənin evində tək olmasını istifadə edərək onunla cinsi əlaqəyə girmək niyyətinə düşüb. O, qadına güc tətbiq edərək onu çarpayıya uzadıb, zor tətbiq etməklə onunla cinsi əlaqədə olmaq istəyib. Nərminin yalvarışlarına və müqavimət göstərməsinə məhəl qoymayaraq onunla cinsi əlaqədə olub. İstintaq orqanı tərəfindən Fərhad barəsində cinayət məcəlləsinin 149.1 zorlama, yəni zərər çəkmiş şəxsə və ya başqa şəxslərə qarşı zor tətbiq etməklə və ya habelə zor tətbiq etmə hədəsi ilə və ya zərər çəkmiş şəxsin köməksiz vəziyyətdə istifadə etməklə onunla cinsi əlaqədə olma maddəsi ilə ittiham elan edilib. Cinayət İşi üzrə təqsirlənən şəxs qismində ifadə verən Fərhad ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, doğma anası Sevda o az yaşlı olanda rəhmətə gedib. Atam Ağstafa rayonu Dağkəsəmən kəndində Nərmin adlı qadınla ailə qurdu. Atam çoban idi, işi ilə əlaqədar müxtəlif yerlərdə qalmışıq. 1999-cu ildən etibarən Dağkəsəmən kəndində Nərminin evində yaşayırdıq, deyə Fərhad ifadəsində göstərib. Təqsirlənən şəxsin sözlərinə görə atası xərçəng xəstəsi olub. Atam 16 avqust 2020-ci ildə saat 8 radələrində rəhmətə getdi. Vüsal və Sadət adlı şəxslərin heyvanlarına çobanlıq etdiyim üçün həmin gün səhər tezdən saat 6-da evdən çıxmışdım. Saat 8 radələrində qonşumuz Qulu adlı şəxs zəng vurdu. Atamın rəhmətə getdiyini dedi. Heyvanları evimizin yaxınlığındakı yatağa gətirdim. Həmin gün analığım Nərminlə atamın dəfn məsələsi ilə bağlı mübahisələrimiz oldu, deyə təqsirlənilən şəxs ifadəsində göstərib. Fərhad qeyd edib ki, atası həmin gün səhər saatlarına rəhmətə getsə də, günortaya yaxın olmasına baxmayaraq qəbir qazılmayıb. Nərmin də nə üçün qəbir qazmağı təşkil etmədiyini soruşdum. Bunun üstündə mübahisəm elədik. Lakin sonra sakitləşdim. Aramızda mübahisə olarkən Sofa adlı şəxs məni araladı, sakitləşdirdi. Həmin gün atamı dəfin etdik. Günortadan sonra Qazax rayon mərkəzi bazarına getdim. Dəfin mərasimi üçün atamın şəklini çıxartdırdım. Bazarda olarkən orada orta yaşlı qadın gördüm. Bundan sonra məndə cinsi istək baş qaldırdı. Elə həmin vaxt evə gedərək analığımla cinsi əlaqədə olmağa qərar verdim, deyə Fərhad ifadəsində belə qeyd edib. Fərhadın söz ifadəsinə görə axşam hava qaralana yaxın evə gəlib. Nərmin evdə tək idi. Evə gələndən sonra Nərminin üstünə cumdum. Onu içərdəki yatağın üzərinə uzatdım. Ağ paltarını əynindəki sürüşdürərək çıxardım. Özüm də köynəyimi soyundum. Nərmin ayaqlarını birləşdirsə də əllərimlə ayaqlarını araladım. Onunla cinsi əlaqədə olmağa başladım. Nərmin özünün təbii ehtiyacının olduğunu, çölə çıxaraq təbii ehtiyacını ödədikdən sonra yenidən qayıdacağını dedi. Mən də ona inandım, buna icazə verdim. Çölə çıxdıqdan sonra o qaçaraq həyətdəki dama girdi. Onun qaçdığını gördüm, arxasınca düşdüm. Girdiyi damın qapısını açmaq istəsəm də Nərmin qapını arxadan sıxaraq saxladı. Mən evə qayıtdım, deyə Fərhad ifadəsində əlavə edib. Fərhad bildirib ki, bir müddət sonra yenidən qayıdıb, damın qapısını döyüb və artıq hərəkətinə görə peşman olub. O, həmin vaxtı analığından üzr istəyib və evə qayıdıb. Fərhadın sözlərinə görə evə qayıdandan sonra yuxusu gəldiyi üçün yatıb. Bir neçə saat sonra polislər gələrək onu aparıblar. Fərhad ifadəsinin sonunda törətdiyi əmələ görə peşmançılıq çəkdiyini bildirib. Cinayət işi üzrə zərər çəkmiş şəxs qismində ifadə verən Nərminin sözlərinə görə Qazax rayonunun Çaylı kəndinin sakini İsmayılla 1999-cu ildə
Mayın 31'inde aile heyeti qurub. Bundan sonra onlar bir müddət Salih kəndində yaşayıblar. Rəsmi olaraq heç yerdə işləməsək də çobanlıq edərək güzaranlığımızı təmin etmişik. İsmail'dan əvvəl bir dəfə 5 aylık aileli olmuşam. İsmail da məndən əvvəlki ailəsindən 2 uşağı olub. Böyük uşağı 2019-cu ildə İlin avqustun 29-unda rəhmətə getdi. İsmailin ikinci uşağı Fərhad bizimlə birlikdə yaşadı. Həmin ailəyə gəlin gələndən Fərhada ana kimi qayğı göstərmişəm, ona qulluq etmişəm. Böyük uşaq rəhmətə getdikdən sonra yoldaşı İsmailin bədənindən xərçəng xəstəliyinin yaranmağına başladı. Gecə səhərə Gəncə şəhərində onkoloji xəstəliyə bağlı müalicə olundu. Son vaxtlar yaddaşını da itirdi, deyə zərər çəkmiş ifadəsində göstərib. Nərmin bildirib ki, İsmail həmin xəstəlikdən dolayı 16 avqust 2020-ci ildə səhər saat 8 radinin rəhmətə gedib. Həmin gün Fərhad mənimlə mübahisə edərək nə üçün qəbir çuxuru qazdırmadığımı dedi. Məni vurmaq istədikdə qonşumuz Sofu adlı şəxs onun qabağına keçərək mani oldu. Qohumlarımla köməkləşərək İsmail'i dəfn etdi. Günortadan sonra qonaqları dağılışdılar. Fərhad bazara atasının yas mərasimi üçün şəkil çıxartdırmağa getdi. Bu məqsədlə Fərhada 21 manat verdim. Həmin gün axşam saat 20 radələrində Fərhad evə qayıtdı. Həmin vaxt evdə tək idim. Fərhad evə gəldikdən sonra İsmailin meydinin yuyulduğunu yerdən adətə görə şam yandırdıq, deyə Nərmin ifadəsinə qeyd edib. Zərər çəkmişin ifadəsinə görə daha sonra divanda yarım uzanlıqlı vəziyyətdə divanı söykənəcəyində yastıqlanaraq dayanıb. Fərhad evə daxil olduqdan sonra mənə yaxınlaşdı və başımı oxxalamaq istədiyini dedi. Əli ilə başımı sığaladıqdan sonra belimdən tutdu. Divanda ayağa qaldırdı. Ayaq üstə belimdən tutaraq sürükləyib həmin otaqda qarşı tərəfdə olan yatağın üstünə axşam arxam üstə uzatdı. Fərhad atasının öldüyünü, mənimlə cinsi əlaqədə olmaq istədiyini dedi. Yaşlı qadın olduğumu, belə hərəkətlərinin mənə yaraşmadığını dedim, deyə Nərmin ifadəsində qeyd edib. Nərminin sözlərinə görə Fərhad onu donunu ətəyini yuxarı qaldırıb, özü də köynəyini çıxardaraq soyunub. Fərhad cinsi əlaqədə olmaq istəyəndə əlimlə ona müqavimət göstərmək istəsəm də gücüm çatmadı. Bizim evin yaxın ətrafında qalan olmadığı üçün qışqırmağın da faydası olmayacağını bildim. Fərhad daha da qıcıqlandırmamaq üçün qışqırmadım. Zorlanan vaxt Fərhadı aldadaraq əlindən qurtulmaq üçün yalandan təbii ehtiyacımın olduğunu, çölə çıxaraq təbii ehtiyacımı ödəyişdən sonra yenidən qayıdacağımı dedi. Fərhad əlin altından çıxdım və birbaşa çölə getdim. Elə evlə təxminən 20-30 metr məsafədə yerləşən dama girdim. Damın qapısının dəmir materialdandır və içəriyə doğru açılır. Tez içəri keçdim. Fərhad axıqamca içəriyə girə bilməsin deyə qapını arxadan sıxaraq bağladım. Fərhad gələrək qapını tələyib açmaq istədi, amma aça bilmədi, deyə Nərmin ifadəsində göstərib. Nərminin sözlərinə görə daha sonra Fərhad qapını bir müddət təpikləyib və sonra oradan gedib. Qorxumdan qapının arxasında kənara çəkilə bilmədim. Cibimdə qalmış telefonunu götürərək 102-yə zəng etdim. Hadisə barədə məlumat verdim. Polislər gələnə qədər damda qaldım. Polislər gələnə qədər Fərhad yenidən qapını açmağa istədi. Qapını arxadan atasının artıq öldüyünü, onun mənimlə yaşamağımı söylədi. Sonra isə məni aldadaraq çölə çıxarmaq üçün üzrxahlıq etdi. Fərhadın sözünə aldanmadım. Qapını boşalmadım. Fərhad yenidən çıxaraq getdi. Yalnız polislər gəldikdən sonra oradan çıxdım, deyə zərər çəkmiş ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə Fərhad
5 il müddətinə azadlıqdan məhrum edilib.